1992-ci ilin 21 fevralının 15-də İrəmatsına kitən gecə Ermənistan silahlı qüvvələri Rusiyanın 366-cı motor-tutuçu alayının zirehli texnikası və hərbi heyətinin köməyi ilə Azərbaycanın Hocalı şəhərini əllə keçəlləmə başlayaraq ora dəyişən azərbaycanlılara və şixtəsinə kətkilməyə başladılar. Hocalı üç istiqamətdən hücum aparandaza zaman əhali Qarqaçlı istiqamətində meşələr doğru qaçmağa məsbur olmuşdur başırımlardan və məşələrdə zəifləmiş təqəttüdüşmüş insanların çox hissəsi Ermənistə silahlı qüvvələri tərəfindən qətrləklə vəfədilmişdir. Xocalı soyqırımı ə də 60 uşaq, 20 qadın, 70 qoca və qara oğlanla 613 nəfər Xocalı sakini qətlə yetirilib. 8 ailə tamamilə məhv edilib. 25 uşaq hərçək Qovadəninə 130 şəxs isə Qovadəninlərindən 100-ü itirib. Düşmən qülləsindən 76 nəfər uşağı qolmaqla 2482 nəfər yaralanıb. 175 nəfər əsir götürülüb. Əsir götürülənlərdən 150 nəfərin, o cümlədən 78-i qadın və 26 uşağın taleyi bu günə də heç məlum deyil.